Selam aziz yoldaşlar, akşamınız hayır olsun. Gelin indi de burada şagird meselelerinden bir listesine bakalım. Demeli, İmhaşem Hazırlık Merkezi'nin tedris ve saati ve sonuncu neşir, altıncı neşirden 421 numaralı mesela. 421. Uşaklar sıralarda üst üste otursalar, alt uşaq ayak üstte kalır. Deməli sıra deyəndə partanda düşünə bilərik. Yəni hər partada 3 uşaq oturur, amma 6 uşağa parta çatmırdı. Onda biz deyək ki, sıra sayı olsun neçə? Sıra sayı olsun x. Yəni sıra sayı və sütun tutaq ki, deyək 5-dir. Əgər sıra sayı 5-dirsə, hər sırada 5 uşaq oturursa, 5 3 vuranda 15 oturur, alt üstə ayaq üstə olan nə olacaq 21. Yəni biz belə düşünürük. Burada isə sıra sayını bilmədiyimizə görə, məhsul olduğuna görə x dedik. Əgər uşaqlar sıralarda 3-3 oturublarsa, oturan uşaqların sayı 3 vuraq x-dir. 6 nəfər də ayaq üstə gəlibsə, deməli sinifdəki uşaqların sayı 3x üstə gəl 6. Sonra deyirik ki, 4-4 otursa 3 sıra boş qalar. Hə, bax sıra sayını x götürmüşdük mü? İndi 3 sıra boş qalıbsa, deməli x çıxılsın 3 qədər sırada əyləşiblər. Və hər sırada neçə nəfər əyləşib? 4 nəfər. Ona görə bunu vururuq 4-ə. Və bunları bir-birinə bərabər edirik. İndi bu tənliyi həll edəcəyik. 3x üstə gələk 6 bərabərdir. 4x çıx 12. Buradan aldıq ki, x bərabərdir 18. Deməli, 18 nəyin sayıdır? Sıraların sayı. Bizdən nə soruşur? Uşaqların sayını. Deməli, 18-i vurub 3-ə, üstünə 6 gəlsək, şagirdlərin sayını alar. Bu deyilir 60. Deməli, doğru cavabımız olur burada B variantı. İkinci məsələmizə baxaq. Deməli, 422-ci məsələ. Tamaşaçılar sıralarda 3-3 otursalar, eyni tip məsələdir. 3-3 otursalar, 12 tamaşaçı ayaq üstə qalar. Yenə də sıranın sayına biz x deyək, x deyək. Hər sırada 3 nəfər oturubsa, oturan tamaşaçıların sayı 3 vuraq x'dir. Ayaq üstə qalan 12 nəfər olduğuna görə, üstünə 12 gəlsək, zaldakı, yəni bütün tamaşaçıların sayını tapacağıq. 5-5 otursalar, 4 sıra boş qalar. Yəni, bayaqdan 2 sırada oturmuşdularsa, indi x sıx 4 sırada oturublar. Və hər sırada neçə nəfər oturub? 5 nəfər. Deməli, bunu da vururuq 5-ə. Bunları bərabərləşdiririk. Tənliyimiz 3x üstə gələk 12 bərabərdir. 5x çıxılsın 20. Buradan x'leri bir tərəfə yığsaq 2x bərabərdir. 12, 20-nin də 12-nin yanına aparsaq eləcək 32. Və x bərabər 16. Bu 16 partaların, sıraların sayıdır. İndi bax burada rəngimi dəyişim. Bax burada. Bax bu tənlikdə x'in yerine kıymeti yazırız 16. 3'ü 16'ya vuranda 48. 48'in üstüne 12 gelen değil 60. Yaxud burada 16 yazsa 16'dan 4 çıksa 12. 12'nin de 5'e vuranda 60. Demek ki burada da doğru cevabımız olacak. C variantı. İndi temizleyelim lövhəmizi ve düşey aşağıya növbəti məsələmizə bakalım. İndi 423 nömrəyə baxaq. 423 nömrəldə bir sinifdəki şagirdlər sıralarda 2-2 oturduqda 10 şagird ayaq üstə qalır. Eyni tip məsələdir. Yəni biz sıraların sayını bu səfər n deyək. 2-2 oturubsa, deməli n sırada hər birində 2 şagird oturubsa, oturan şagirdlərin sayı 2n-dir. 10 uşaq da ayaq üstə qalıbsa, üstünə 10 gəlsə, sinifdəki şagirdlərin sayını tapmış olacaq. Bu birinci şərtimiz. İkinci şərt də deyir ki, şagirdlər sıralarda 3-3 otursalar, 4 sıra boş qalar. Yəni, n sıramız var idi. Əgər 3-3 oturanda 4-ü boş qalırsa, deməli, n çıxılsın 4 qədər sırada əyləşiblər. Və hər sırada da neçə uşaq oturur? 3 uşaq. Necə oturmağından asılı olmayaraq uşaqların sayı dəyişmir ki, dəyişmir. Deməli, sinifdə şagirdlərin sayı eyni olacaq. Deməli, yazıram 2n üstə gələk 10 bərabərdir. Vurmanın paylama qanunu istifadə edir.
Mötərizəmizi asırıq. 3 en sıxılsın 12. Enləri bir tərəfə keçirsək en bərabərdir. 12 də keçir onun yanı olur 22. Deməli neçə sıra var? 22 sıra var. Bizdən nə soruşur? Deyir buna görə sinifdə neçə sıra vardır? Yəni şagirdlərin sayı soruşulur. Elə doğru cavabımız burada olacaq. B variantı. İndi şey aşağıya növbəti məsələmizə baxaq. Aha. Bönkələrimizi də götürək. Rövbəmizi də təmizləyək. 424-ə baxırıq. Deməli, bir sinifdəki şagirdlər sıralarda 3-3 otursalar 4 sıra. Deməli, sıran sayına n desə, 3-3 otursalar 3 olaraq n sırada oturublar. 4 sıra, aha 4 sıra boş qalar deyir. Deməli demir, bax sıran sayını en götürdük. 3-3 otursa 4 sıra, 2-2 otursa 1 sıra boş qalar. Deməli onda oturulan sıraların sayı en yox. En də sıra var, ama uşaqların oturduğu sıraların sayı en minus 4'tü. En minus 4'tü. İkinci halda isə 2-2 otursalar 1 sıra boş qalar. Yəni 2-2 otursalar en minus 1 sıra boş qalacaq. Və bunu da 2-yə vuracağıq. Bu da sinifdəki şagirdlərin sayı oldu. Bunları bərabərləşdirdik. Vurmanın paylama qanunundan istifadə edərək mötərizəmizi açırıq. 3-in çıxılsın 12. Bərabərdir. 2-in çıxılsın 2. N-ləri bir yerə yığdıq. N bərabərdir. 12 də keçdi sağa. Çıx 2. Deməli N də bərabər oldu 10. Sinifdə neçə sıra var soruşur bizdə. Deməli sinifdə 10 dənə sıra var. 425-ə baxaq. Bir sinifdəki şagirdlər sıralarda 2-2 otursalar 17 nəfər ayaqda qalır. Yenə də sıranın sayına n deyirəm. Hər sırada 2 şagird oturubdu, amma 17 nəfər ayaq üstədir. Deməli 17 nəfərə yer çatmayıb. Ümumi şagirdlərin sayı n vur 2 üstəgəl 17-dir. İkinci halda 4-4 otursalar 2 sıra boş qalır. Həmin o en sıranın 4-4 oturanda ikisi boş qalırsa, deməli en çıxaq 2 sırada oturub şagirdlər. Və hər sırada da 4 nəfər oturduğuna görə vururuq 4-ə. Bunları bərabərləşdiririk. Həllimizi sadələşdirək. 2n üstə gələk 17 bərabərdir. 4n çıxılsın 8. N-ləri bir tərəfə yığsaq 2N bərabərdir. Yəni azı çoxun yanına aparırıq. 8-i gətiririk 17-nin yanına. 4N-dən 2N çıxdıq 2N. 8-dən də 17-ni toplayanda neçə eləyəcək? 20. 17-dən 8 toplayanda axı 25 eləyir. Belə deyil mi? 3, 25. Ama 2N axı. Burada N bərabər axı 12 tam onda 5 alacaq. Sinifdə neçə şagird var? Baxım, yoxlayım, görüm harada səhvə yol verdim. Bir sinifdəki şagirdlər sıralarda 2-2 otursalar 17 nəfər ayaq üstə qalar. Hə, eyni vurduq 2, üstə 17 gəldik. Sıralarda 4-4 otursalar 2 sıra boş qalar. Hə, və bir sıraya bir nəfər oturur. Bax, bu şərti heç oxumamışam. Və bu sıraya bir nəfər oturursa, deməli buradan da birini çıxacaq. Aha, deməli buradan da birini çıxacaq. Aha, deməli 4-dən də 2-yə çıxdıq, qaldı 2-yə. Deməli 8 keçdi 17-nin yanına. Bax belə oldu. 17 üstəgəl 8, bir də üstəgəl 1. Deməli 2-yəmiz bərabər oldu. Neçədir bu? 26-ya. Və buradan alırıq ki, n bərabərdir 13-ə. Deməli n ilə nəyi işarə eləmişdik? Sıraların. Sıralarımızın sayı 13-dür. Bizdən şagirdlərin sayını soruşur. Deməli 13-ü vuracağıq 2-yə. Üstünə də 17 gələcək. Deməli 13-ü 2-yə vuranda eləyir 26. 26 ilə də 17-ni toplayanda 3. Bu da 4. Oldu neçə? 43. Deməli doğru cavabımız burada olur. 425 idi, düzdür. C variantı. Baxaq görək düz tapdı. Deməli 4'ü 2'ye vurdum. 13'ü 2'ye vurdum. 26. 26 ile de 17'ni toplayanda. 6 ile 7, 13. Bəli. İndi baxaq növbəti məsələmizə.
temizleyelim. Burada temizleyelim ülkemizi. Deməli, lövhəmizi təmizlədik. Keçdiyimdə 426 nömrəli və 427 nömrəli məsələlər. Baxaq. Deməli, bir sinifdə şagirdlər sıralarda. Sıra getdi görəm. Şagirdlər sıralarda 3-3 otursalar, 3 sıra boş qalar. Sıraların sayına n isə, 3-3 oturanda 3 sıra boş qalırsa, deməli, n-3 sırada əyləşir uşaqlar. Ve her sırada da 3 nəfər oturduğuna göre vurduk 3'e. İkinci halda deyir ki, 2-2 otursalar 5 şagird ayaq üstünde kalır. Yani en vurulsun en sıra var. Her sırada 2-2 otursalar en vurulsun 2 şagird oturandı. 5 nəfər de ayaq üstünde kalandı. Her iki halda bunlar şagirdlerin sayıda birbirine beraber edirik. Mötərizəmizi açırıq. 3n çıxılsın 9 beraberdi. 2n üstüne gelerek 5. Buradan alırız ki n beraberdi. N hardan alırız? 3n'den 2n çıkarım. N beraberdi. 9 da parlak 5'in yanı. Oldu 14. Bu 14 sıranın sayıydı. Şimdi şagirdlerin sayı da var. Şagirdlerin sayını hem buradan hem de bu taraftan tapabiliriz. 14'ten 3'ü boş kalıpsa demeli 11 sırada əyləşib uşaqlar. Her sırada 3 nəfər varsa 33 nəfər var. İkinci halda buradan da tapa bilərik. 11 2-yə vurarıq 22. 14'dük 14. Sıramızın sayını 14 tapmışdıq. 14'ü vurarıq 2'ye. Eləyər 28. 28'in de üstüne 5 gələrik. Yine de cevabımız olar 33. Deməli 426'da cevabımız Y variantıdır. İndi baxaq 427 nömrəli məsələyə. Bir sinifdəki şagirdlər sıralarda 2-2 otursalar 6 şagird ayaq üstə qalar. Yenə də sıranın sayına n deyirəmsə 2 vuraq n oturandı. 6 nəfər də ayaq üstə qalandı. İkinci halda deyir ki 3-3 otursalar 4 sıra boş qalar. Yəni bunların oturduqları sıra n-4 sayıdadır. Və hər sırada da 3 nəfər əyləşibsə bu sayı vururuq 3-ə. Bərabərləşdiririk. 2n üstüne gelerek 6 beraberdi. 3n çıxaq 12. Buradan alırıq ki n beraberdi. 12'ni de geçirir 6'ın yanına 18. Demek 18 sıra var. Şagirdlerin sayı 2 vurak 18 üstüne gel 6. Bu deyilir 36 ile 6 42. Demek burada doğru cevabımız olur. E variantı. İndi lövhəmizi təmizləyək və digər məsələlərə baxaq. 428 və 429 nömrəli məsələlərə baxaq. Və hələ ki məsələlərimiz eyni tipdədir. Burada bir sinifdəki şagirdlər sıralara 2-2 otursa 6 şagird ayaq üstə qalar. N sıramız var. Her sırada 2 şagird oturursa, oturan şagirdlerin sayı 2 vurak n. Ayak üstü duranlar da üstüne gelirik. Cem şagirdlerin sayını aldık. İkinci halda üst üste otursalar 3 sıra boş kalar. Yani n-3 sırada oturmuş olarlar. Ve her sırada da 3 nefer oturduğuna göre vurduğu 3'e. Demeli 3 sıra boş kalır. Bir sırada ise 1 nefer oturur. Bu 3 sıra boş kalıp öz yerinde. Oturulan sıraların arasında 3 nəfər oturmamışdı. Həmin sıralarda isə 1 şagird oturub. Deməli orada da 2 şagird çatmayıbdı. Ona görə çıx 2 yazırıq buradan. Bunları bir-birinə bərabər elədik. 2n üstə gəl 6 bərabərdir. Mötərizəmizi açırıq. 3n çıx 9 çıx 2. 2n üstte gel 6 beraberdi. 3n çıx 11. Şimdi 3n'den çıxırıq 2n'i ve 6'ın da üstüne 11 geldi. Buradan alırız ki n beraberdi. 6 ile 11 toplayanı içeriyor. Demek 17. Demek sıraların sayı 17'dir. Bu sınıfta diğer neçə şagird var. İçini vururuz 17'ye. Üstüne de neçə geleceği 6'ın. Beraberdi. 2, 17'miz 34. Üstte de 6 geldi. Oldu 40.
Temel sınıfta neçe şagird var? 40 şagird var. Doğru cevabımız olur burada. Bir varyantı. Ne de diğer meselemize bakalım. Bir tələbə yataqxanasında otaqlara 5-5 yerleştirilsə uşaqlar 15 tələbəyə yer çatmaz. İndi otaqların sayına n desə, hər otaqda 5 şagird olsa, şagird yox, tələbə olsa, deməli yerləşən tələbələrin sayı 5-dən olacaq. Ama 15 nəfər tələbəyə yer çatmayacaq. Tələbələrin ümumi sayı 5-in üstəgəl 15'dir. İkinci halda otaqlara 6-6 tələbə yerləşdirsək, bir otaq boş qalar. Deməli, bir otaq boş qalırsa, tələbələrin yerləşdiyi otaqların sayı bir dənə azalacaq. Yəni, n-1 sayda otağa yerləşəcəklər. Və hər otaqda da 6 nəfər olacaqdır. Vurduq 6-ya. Ve bir otaqda 4 tələbə yerləşdirilmiş olur. Deməli, otaqların hamısına 6-6 yerləşib, bir otaqda isə 4 nəfər olubdu. Əslində, neçəsi yerləşə bilərdi? 6-sı. Deməli, buradan da ikisini çıxacaq. İndi bunları bir-birinə bərabər eləyirik. 5-in üstə gələk 15 bərabərdir. 6-in çıx 6, çıx 2. 5-in üstə gəl 15 bərabərdir. 6n çıx 8. Buradan 6n-dən çıxırıq 5n-i bərabərdir. 15-in də yanına 8 aparaq. Üstə gələk 8. N bərabərdir. 15 ilə 8-i toplayanda neçə eləyir? 23. Deməli, otaqların sayı 23-dür. İndi deyir, buna görə bu yataqxanada cəmi neçə tələbə var? Gəlin hesablayaq. Deməli, 23 tane otaq var. Her otağa 5 uşaq 5 tələbə yerləşib. 23 olurduq 5'e. 15 nəfər de yersiz qalıb. Onlar kirayaya gidiblər. 23 olurduq 5'e. 25'in 100, üst 5'in de 15. 115, üstte gel 15. Bu da neyse 130. Deməli, tələbələrin sayı 130 imiş. Doğru cevabımız da olur. Hansı variantda? A variantında. Bir tane bakın. Deyirsən burada doğru cevap D olmalı. Evvelce bakalım sonra diyeceğim. Aha, doğru da cevap ile 130'du. Onu yoklayabilirim ki, hakikaten 130 olduğunu necə yoklayarak. Biz tapdıq ki burada qələmi götürüm. Biz tapdıq ki burada otaqların sayı 23-üydü, düzdür mü? 23 otağın her otağa 5 uşaq yerləşirsə, 5 tələbə yerləşirsə, 23 bıraq 5, 115 elədi, düzdür. 15 nəfərə də yer çatmayıb, oldu neçə? 130 nəfər. İkinci halda isə 23 otağı yox, 22 otağı yerləşib uşaqlar, şagird tələbələr. 22-ni vururuq 6-ya. Bu eləyir neçə? 120, o da 12, 132. Ama deyir ki, bir otaqda isə 4 tələbə oldu. Normalde 6 olmalıydı, ama 4 olub. Deməli, ikisi yoxdur. Ona göre de burada 132-dən de ikisini çıxırıq. Qalır 130. Deməli, həqiqətən de tələbələrin sayı 130-a bərabərdir. Baxaq növbəti məsələmizə. Evet. 430 və 431-ə baxaq. Deməli, uşaqlar sıralarda demək olar ki, tamamilə eyni tip məsələlərdir. Uşaqlar sıralarda 4-4 otursalar, 3 uşaq ayaq üstə qalır. Yeni sıraların sayına n desə, 4 vuraq n. N sayda uşaq əyləşibdir. 3 uşaq isə ayaq üstə qalıb. Üstə gələk 3. Digər halda isə 5-5 otursalar sıralar tam dolar. Deməli 5 vurulsun n. Sıraların hamısı doğrudur. Buradan alırız ki n bərabərdir. Yəni n nətər taxırıq? 5-indən 5-indən 4-ini çıxırıq. N bərabərdir 3. Sıranın sayı 3'dür. Uşaqların sayı isə 4 vuraq 3. Üstə gələk 3. O da eləyir neçə? 15. Deməli, sinifdə neçə şagird var? 15 şagird var. Cavabımız olur burada D variantı. Növbəti məsələmizə baxaq. Deməli,
Kitaba rəflərə dörd-dörd yığsaq, ikili kitaba yer çatmaz. Rəflərin sayına x desək, kitabları da dörd-dörd yığsaq, 4 vuran x sayda kitab yığılandı. İki kitab isə yerdə qalıbdır, buna yer çatmayıbdır. Digər halda 6-6 yığsaq, bir rəf boş qalar. Deməli, x çıxılsın, bir sayda rəfə yığmışıq, bir dənə rəfimiz qalıb ehtiyatda, vurduq 6-ya. Bunları bərabərləşdirdik. 4 x üstə gələk 2 bərabərdir. 6 x çıx 6. Buradan alırıq 2 x bərabərdir 8 ve x bərabərdir 4. Deməli, rəflərimizin sayı 4'tür. Onda kitablarımızın sayı 4 vuraq. 4 üstə gələk 2. Yəni 18 olmalıdır. Deməli, doğru cavabımız da burada olacaq. A variantı. İndi təmizləyək lövhəmizi, düşək aşağıya. Daha növbəti tapşırıqlarımıza 432, ikisi birden görsənmə de iyi yok. 432'ye baxaq. Kitabı rəflərə 7-7 yıxsa 10 kitaba yer çatmaz. Gördüyünüz kimi eyni tip məsələdir. 7-7 yıxsa 10 kitaba yer çatmaz. Rəfin sayını bilmirəm. Ona x desəm. Hər dəfə də 7 kitab yıxsa yığdığım kitaplar bu qədərdir. 10 kitaba yer çatmaz, üstə gəldim 10. Bərabərdir. 8-8 yığsam 6 kitaba yer çatmaz. Aha, deməli 8 vuraq x, 6 kitab da kənarda qaldı. Bunları bərabərləşdirdik. 8x-dən çıxırıq 7x-i bərabərdir. 10-dan da çıxırıq 6-nı. Bax, 7x-i 8x-in yanına gətirdik. 6-nı da 10. Deməli, neçə qalır burada? X bərabər 4. Rəflərimizin sayı 4'tür. Kitablarımızın sayı isə 7 olarak 4 üstə gələk 10. 28 üstə gəl 10. O deyilir neçə? 38. Deməli, burada doğru cavabımız olacaq. Bax burada. E variantı. İndi baxaq. Növbəti məsələmizə. 433 və 434'e baxaq. Müəllim şagirdlərin hərəsinə 6 qələm versə, 3 qələm artıq qalar. Şagirdlərin sayına n deyirəm. Hər şagirdə də 6 qələm vermişəmsə, 6 vuraq n payladığımdır. 3 qələm də əlimdə qalıb. Deməli, qələmlərin sayı bu qədərdir. Hərəsinə 9 qələm versə, 3 şagirdinə qələm çatmaz. N-3 şagirdə qələm paylayıram və hərəsinə də 9 qələm veririm. Bərabərdir. İndi 6 en üstte gel 3 beraberdir. Mötərizəmizi açırıq. 9 en çıxılsın. 27. 9 en'den çıxırıq. 6 eni beraber olur. 3'ün de üstte geldik. 27'ni. 3 en beraber 30 ve en beraberdi 10. Deməli şagirdlerin sayı 10'dur. Biz nə soruşmuşuq? Burada nə soruşulubdur? Neçə qələm var? İndi qələmin sayını tapıram. 10 şagirdin hərəsində 6 qələm verdim. 10 üstə gəl 6. 3 qələm də əlimdə qalıbdır. Deməli, neçə qələmim var? 63. Deməli, doğru cavabım olur burada B variantı. İndi bax, 434-də. Tamaşaçılar sıralara 6-6 otursalar, 2 sıra boş qalar. Sıranın sayına in demişəmsə, 6 nəfər 6 nəfər oturursa 6 vurin oturan yox. 6 vurin 6 bırak n-2. 6 oturanda 2 sıra boş kalır. Sıralar eni idi ama hamısı dolmayıbdı. En sık 2 sayda sıra dəyiləşiblər. İkinci halda isə 9-9 otursalar 4 sıra boş kalır. Deməli bu sefer n-4 sırada dəyiləşiblər. Ve her sırada da 9 nəfər var. Açırıq mötərizələrimizi. 6 yen çıxılsın 12 bərabərdir. 9 yen çıxılsın 9 4 oranı neçəyik? 36. Yine 9 yenlə 6 yeni çıxırıq qalır 3 yen bərabərdir. 36'ın aparır 12'nin yanına. 36 sola keçəndə işarə dəyişir. O müsbət olur. 36'dan da 12 çıxanda qalır 24. Buradan alırıq ki, en bərabərdir 8'e. İndi nəyi hesablamalıyıq? Neçə tamaşaçı var? En neçə idi? 8. Sıraların sayı 8 idi. 8'dən çıxıram 2'ni 6.
6'nın da 6'ya varmadan neyse değil, 36. Demek burada da doğru cevabımız olacak. Bak burada bir var. Bir daha. Lütfemiz diye birinci. Bu şey aşağıya. 435. Burada tek kaldı. İyi biliyor. Bunu da yazar sonumuz. 435'te nerede? Tam aşağısı sıralarda 13 13 okusu var. 2 sıra boş kalır. Yine de sıram sayını bilmirim. A dedim. Her sırada 12 nefer oturupsa oturanlar 12 olarak A'dı. 30 var 2 sıra. Ha, sıra boş kalır. Ben niye bunu bir okuyorum ki? Tam aşağısı sırada 12 12 30 alır. 2 sıra boş kalır. Düzdü. Sıraya A dedim. Sıran sayını A dedim. Ama hamsı dolmuyordu. Tam aşağısılar oturup her sırada 12. 2 sıramız hala boştu. Yine yerimiz var. Artık 2. İkinci halda 9 9 otursalar 6 nefer ayak üstte kalır. He. Demeli sıran sayı A'ydı mı? Heresinde 6 nefer oturur, 9 nefer oturur mu? 9 vur A. Bu sıralarda oturdular. 6 nefere bir çatmadı. 12 A ve çıkılsın 24 beraberdi. 9 A üstte gel 6. 12'den 9'un çıktı. 3 A beraberdi. 24'ten de 6'ın topluyor 30. A beraber oldu 3'e. Demek sıralarımızın sayı 30'un 3'e böldük. 10'a beraber. 10'a düştü o. 10'a beraber oldu. Demek sıralarımızın sayı 10'du. Bizden ne soruşur? Tam aşası. Demeli tam aşasının da sayı 12 vurulsun. A'nın kıymetini yerine yazıram. 10 çıkar 2 beraber olur. Neyse. 8, 12'nin de 8'e oranda 96. Demek doğru cevabımız burada olur. B variantı. Evet yoldaşlar, inşallah size faydası dokunur videoların.